Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün Tarif Şurasının növbəti iclası keçirilib. Bir az quruma istinadən xəbər verir ki, iclasda Dövlət Neft Şirkətinin müraciətinə baxılaraq müvafiq qərar qəbul edilib. Belə ki, SOKAR Şuraya müraciət edərək ölkədə təbii qazın toptan satış və pərakəndə satış qiymətlərinin artırılmasını təklif edib. Müraciətdə təbii qazın tarifinin yenidən baxılmasına səbəb kimi istehlakın artması, qaz təchizatının əhatə dairəsinin genişləndirilməsi və abonentlərinin sayının 18% yaxın artması nəticəsində xərclərin yüksəlməsi göstərilir.